qonağımız isə bir daha xatırladıram Medical Plaza klinikasının aparıcı həkimlərindən biri olan Hollandiyada, Leninqradda, İngiltərədə hepatoloji konfranslarda iştirak etmiş Avropa hepatoloji assosiasiyasının üzvü, terapevt hepatoloq doktor Könülxan Mahmudov adıdır. Könülxan, xoş gəlmisiniz. Sabahınız xeyir, uğurlu olsun. Sabah Ramazan of. ayınız mübarək olsun. Sizlə baham. Əgər çox böyük bir savaba batmısınız, mən bilirəm ki, Ramazan ayına əlaqədar olaraq, məs bu ayda sizin qəbulunuz pul suzdu bu ayın sonuna qədər yəni bizim insanlarımız yararlana bilərlər. Telefon nömrələrimizi hər ehtimala qarşı bir daha xatırladıram 510 0204-dür. E, Ədə bağırsaq, Qaracəyinizə bağlı nə rahatlığınız, nə probleminiz varsa, buyurun zəng eləyin. Uzaqdan uzağa da olsa Könül xan çalışacaq ki, suallarınıza aydınlıq gətirsin. Amma mütəmadi olaraq Medikal Plaza klinikasında hər gün, hər zaman saat neçədən neçəyə qədər Könül xan? Saat 9-dan 2-yə qədər. Bəli, sizin xidmətinizə də bir daha xoş gəldiniz. Necəsiz? Sağ olun. Sağ olun. Siz necəsiz? Çox sağ olun. Təşəkkürümü, minnətdarlığımı bildirirəm. Bizim çox vaxt elə sağlamlığımıza sizdən asılı olur. Gönül xanım, siz həkimlərdən asılı olur. Ona görə elə insanlar var ki, hepatit xəstəliyini yaşayırlar. Bir neçə növləri var o xəstəliyin. Ən ləhal xüsusda elə C xəstəliyinə tutulan insanlar həyatdan əllərini üzürlər. Həyata küskün olurlar. Baxışları dəyişir həyata. Amma mən bilirəm ki, siz elə bir müalicə kurslara aparırsınız ki, Onlarda əzmkarlıq hissə baş qaldırır, həyat eşki e, yüksəlir. Nə baş verir? Yəni bax bu xəstəliyin əlaməti nədir? İlk növbədə bunu söyləyək. Əslində qalsa bu xəstəliyin heç bir əlaməti yoxdur heç bir əlamət yoxdur. Doğrudan. Bəli, xəstələr bəzən adicə bir burun plastik əməliyyatına müraciət etmişdilər, təsadüf şəkildə hər hansı ya burun əməliyyatında ya hər hansı Hı -hı. bir əməliyyat nəticəsində çox təsadüfi şəkildə aşkarlanır və müraciət elirlər həkimə. Və baxılır ki, artıq xəstəlik xəstəlik heç demə irəliləmiş devirdə aşkarlanır. Çox xəstələrimiz belə bir devirdə bizə yaxınlaşıblar. Amma bəzən hallarda, o çox nadir hallarda olur. Yəni səhər duranda yorğunluq, özündə əzginlik hissi, yəni işə həvəsin ölməsi, depressiyalar, bu kimi əlamətlər keçirir və ya hətta qripoz əlamətləri. Necə biz qrip olanda bir balaca qızdırmamız qalxır, düşür, narahat oluruq, oynaqlarımızda ağrı, yerimizdən qalxmaq istəmirik. Belə-bir bir əlamət keçirdi. Tutaq ki, bir 4 həftə, 3 həftə. Sonra o bu xəstəlin o inkubasiya dövrüdür. Biri gizli Bəli, gizli dövrüdür. Elə ki artıq virus orqanizmda özünü aşkarlayır, yəni belə deyək də, orqanizma düşərək qanda artıb çoxalmağa başlayanda artıq orada problemlər qaraciyərdə və yaxud da qan sistemində baş verir problemlər. Təhlükəli deyirlər ki, bu xəstəlik qulaqlara quruğuşun ölümünü təzələşdirir. Belə bir fikirlər eşitmişik. Ə, bəs o müalicə necə aparılır ki, bax bu virusun qarşısı alınır? Ölümü təzələşdirir deməzdim mən çünki mən dəfələrlən xəstələrlə biz rastlaşmışıq ki Xəstə uzun müddət hepatit C ilə xəstədir. Və sadəcə biz onu müşahidədə saxlayırıq və orqanizmin immun sistemı qədər mükəmməldir ki, virusun deməli orqanizmə nüfuz eləməsi, yəni bu geridə qalır. Amma elə orqanizm də var ki, yəni bu individuallıq təşkil edir, şəxsidir. Amma elə orqanizm var ki, buna dözmür axı. Yəni məsəl üçün xəstə mən görmüşəm ki, çox sürətli şəkildə, biz ona deyirik fulminant hepatit, sürətli şəkildə qaraciyərdə böyük bir problemlər əmələ gətirir. Bunun müalicəsi var. Ən əsası odur ki, var. Düzdür, təhlükəli virusdur. Biz demirik ki, bu hər hansı bir sıradan qrip virusudur. Biz onu demirik. Hı -hı. Amma təhlükəli virusdur. Kifayət qədər özünün ə, mənfi təsirləri var. Kifayət qədər onun ə, deməli ağırlaşmaları olan bir virusdur. Amma şükür Allah haqqı ki, müalicəsi də var. Hepatit tamamilə, yəni virus hepatitləri tamamilə sağalan bir xəstəlikdir. Tamamilə. Tamamilə sağalan xəstəlikdir. Ümid verirsiz? Yox, mən ümid vermirəm. Doğrudan. <laughs> ümid edirəm. Çünki neçə illər bu xəstəliyə düşər olan insanlar var. Yenə də deyirəm, əllərini üzürlər həyatdan. Yəni vaxt keçməsinə baxmayaraq. Vaxt keçməsinə baxmayaraq deyəndə ki, nə qədər ki, virus qaraciyəri azədəlib, effekt gözəl olur. Aha. Yaxşı olur. Amma virusun miqdarı nə qədə ki çoxdur. Qara diyər doğurdan da ə, deməli ə, artıq bu bəhərkiyi, belə deyə, böyüyü, vəziyyət ağırdı. Bax, onda problemlər biraz olur. Çünki biz virusu məhv edirik. Tutaq ki, 6 aydan 1-ilə qədər müalicəsi onun 6 aydan 1-ilə qədər sürür. Hı -hı. Biz virusu məhv edirik, amma qara ciyərin üzərində hələ də işləyirik ki, qara ciyər özünə gəlsin. Yəni amma sağalan bir xəstəlikdir. Siroza gətirməyə olmasın. Sirozu biz, yəni kompense olunmuş sirozu yenə də müalicə eləyə bilərik. Amma ki, siroz mən deyərdim ki, təzədən qaraciyər özünə gələcək bu sözü deyə bilməri. Elə insanlar zəngimiz var. Sualımı verəcəm. Alo. Sabahınız xeyir olsun. Əşidir. Bəli, buyurun. Sabahınız xeyir olsun. Qayır olsun salamlayıram. Xoş bayram münasibətlərlə təbrik edirəm. Çox sağ olun. Sizə də. Bəs biz sağ olmaq istəyirik sizinə ki, mənim anamın irəliki bağırsaqlarında köt var. Həkimə mazi göstərmişik. Yəni onda köt var da, Aha. onu çox narahat eləyir. Uh -huh. Bir də ki, özündə qatlaşma var. Qarın ağrıyanda da problem var, amma əsas özündədir də o problem dəki e, bir sual vermək istəyirəm ki, bu gələbizlik var. O nədən əmələ gəlir? Yəni o yəni, necə edə bilərsiz? Yəni o biraz daha təsəssürən. Xə, neçə yaşı var ananızın? 55. 55. Necə həyat tərzi keçirir? Aktivdir yoxsa ki, oturaq həyat tərzidir? İşi nədən imi? O hərəkətdə, yəni ki, həkim ona da deyir ki, yəni hərəkət lazımdır. Yəni hərəkət eləyir. Ona görə də biz indi mən indi özüm bilmək istəyirəm ki, yəni bu nə baş verir? Yəni həkim ona dəqiq filialınız qoyulmuyor. Mən istərəm ki, sizin klinikiyada gəlib yoxlanmaq istəyərdim, yəni Buyurun, gəlin. Peymanə xanım. Allah kömək olsun. Həmişə qulluğunuzda hazırıq, amma ki bu xəstədə xanımın da dediklərinə məlum olur ki, bu xəstə sırf mədə-bağırsaq xəstəliyi ilə əziyyət çəkir. Amma bunun hansı diaqnoz qoyulacaq, onu müayinələrdən sonra biz aşkarlayacağıq. Mm -hmm. Ona görə sual verdim ki, görüm ə, xanım otura həyat tərzi keçirir. Əlbəttə orada qabızlığa meylli daha artıq mm -hmm. olacaq. Mm -hmm. Yəni o qabızlığın da çox böyük səbəbləri var. Mm -hmm. Ona görə də bizim mm -hmm. müayinə metodlarımız kifayət qədər Medika Plaza-da var diagnost qoyacaq. Nəzər diqqətinizə çatdırıram əziz tamaşaçılarımız, Ramazan ayına bağlı olaraq könül xalmanın qəbulu bu ayın sonuna qədər pulsuzdur. Bundan artıq da insan şuna nəni edərlər? Yəni insan gəlir öz sağlamlığının keşində də yanır. İnsan özü özünə gəlir həkim olsun. Əgər nə rahatsızlıq, nə problem varsa, özünüzdə bu kimi əlamətləri hiss edirsinizsə, üstün könül xalma. Bəli. Könül xalma hepatit xəstəliyi ümumiyyətlə bu virus ə, bu hansı vasitə ilə keçir? Necə yoluxurlar insanlar bu xəstəliyə? Bu barədə biz dəfələrlə danışmışıq. Şükür Allah haqqı ki, insanlarımız da artıq məlumatlanıblar bu barədə. Yoluxmaması üçün ancaq qanun olması lazımdır. Məsələn, gözəllik salonlarından ehtiyatlı olsun bizim xanım dəyərləri zamanı. Eyni zamanda kişilərimiz də bir dəfəlik ülgücülərdən istifadə eləsinlər, Hı -hı. yəni dəlləklərdə olanda. Həli. Sonra şəxsi gigiyena qaydalarını riayət eləsinlər. Bura aidddir. Xüsusi özlərinin dırnaq təmizləyici var pastellərinin, qayçıları, hı -hı, diş pastaları, diş otqaları, diş fırçaları, yəni bunlar ayrıca olmalıdır. Stomatoloji klinikalardan, yəni yoluxma yolları budur. Sonra ginekoloji kabinetlərindən çox ehtiyatlı olsunlar. Bu saat e, tibb o qədər inkişaf eləyib ki, aptekaların hansında istəsəniz e, bir dəfəlik alətlər, necə şprislər satılır. Hətta də bir bəli. dəfəlik alətlər var. Çalışsınlar ki, tələb eləsinlər ki, hı -hı. yəni sterilizasiya nəzarət olunsun. Həmodializə gedən xəstələr, məsələn, böyrək çaşmamazlığı olan xəstələrimiz Onlar e, həftədə 2 dəfə, 3 dəfə hemodializ aparatından keçirlər. Bax, həmin xəstələrin e, hepatit C-yə tutulması, e, yəni bu e, ehtimalı, ehtimalı, ehtimalı var. Sonra tatu, tattoo, piercing, yəni bəli, bunlardan bu da xəstələrdən keçə bilər. Bəli, bəli. Döymə vasitələri ilə, yəni o iynələrlə dəyilir, e, çəkli iynələrlə nəgər olunarsa keçə bilər. Könxəm, yoluxma e, üsullarından xəbərdar olduq. <coughs> Bilənlər bilir, bilməyənlər də bildilər. Bəs bu virus özü öz-özlüyündə orqanizmda nədən baş qaldırır? Nədən baş qaldırır? Yəni bunun üçün ən münbit mühit qandır. Aha. Yəni necəki bizim yaşamağımız üçün havamız, suyumuz lazım olduğu kimi, Hı -hı. bunun da yaşaması üçün bu virusun qan lazımdır. Bir dəfə təmasda olduysa virus ö, deməli qanla keçdi orqanizma və orada başlayır o çoxalmağa. Əgər Buna deyir bu təsiri əylə təmas yoxdur, sonra niyə keçmədi? Heç bir şey tuta bilməz elə. Yox, yox, yox. Havadan, sudan. Hə, bir də bir söz demək istəyirəm. Bunu tez-tez deyirlər. E, bir digə hepatitli xəstələr adətən çox sual verən olurlar. Çünki onlar hər şey öyrənmək istəyirlər. Bir görsən zəng eləyir. Artıq müalicəsi gedir həstənin, hər şey yaxşı. Zəng eləyir. Doktor, mən indi rayondayam. Ağcaqanadlar uçur burda. Uşağım Aha. da yanımdadır. Birdən ağcaqanad məni dişləsə, sonra uşağımı dişləsə, uşağım Aha. yoluxmaz? Görürsüz? Yəni söhbət uşağın qanından gedir. Aha deyirəm yox, mümkün deyil. Çünki bu transmissiv infeksiya deyil. Aha. Yəni transmissiv, yəni həşəratlar vasitəsilə yayılan infeksiya deyil. Əgər elə olsaydı, onda yer üzərində elə hama gihepatit olardı. A, yəni o həşəratlar onda dəlalet edərmi? Yox, yox. yox, yox həşəratların yolu bu. Aha, Mənə həcusalı çox veriblər, ona görə istədim burda mən deyim ki, yəni xəbərləri olsun. Yəni kimsə gihepatitdi, mən evimdə saxlamayın bunu. Lap, Hı -hı. Qohumlarıdır, ya atadır, ya anadır. Bundan uzaqlaşaq. Bu söhbətlər bu yəni, gün deyil. Yəni o zaman qavqaşıqları ayrı olmur. Yəni, yəni nə burdan öpüşmə yolu ilə, yəni nənədir, qucağım, uşağı qucaqlamaq istirəməmə istirəm. qorxuram. Aha. Qətiyyən, Qətiyyən arada olmasınlar. Ondan keçincə. Hansı ə, pəhrizə riayət etməliydi? Yeməy qaydaları. Bizim xüsusi pəhrizimiz Gida. yoxdur. Yəni insan nə yeyibsə, çox ə, belə səf bir, yəni gəlib müraciət eləyirlər. Hı -hı. Nədir? Xəstə yaxınlaşır, hipoteziyə tutaq ki, B xəstəsidir. Buna çox ciddi diyetə qoyulur. Ət yemək olmaz, yumurta yemək olmaz. Niyə? Yoxdur elə bir diyetə. Xəstə normal şəkildə yeməyə yeməlidir. Hı -hı. Vitaminlərdən istifadə etməlidir. Yəni əgər bu xəstədə siroz yoxdursa Əyrgarın boşluğunu maye aşkarlanmırsa, niyə görə xəstəyə biz əlavə dietalar elib onu üzməliyik? Bu həm mm -hmm. ki psixoloji tərəfdən depressiya salır adamı, mm -hmm. həm də ki immun sistemi xəstənin özü zəifləyir. Mm -hmm. Ona görə, yəni burada xüsusi diyetə təyin olunmur. Yalnız burada yalnız mədə-baursaq sistemi qorulmalıdır. Yəni onu da ki, əgər mədə-baursaqda bir problemləri varsa, biz xəstəyə başa salırıq ki, hansı yeməkləri olar, yemək hansıları olmaz. Yəni hipotetik xüsusi diyetə yoxdur. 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 Hə, bunu bilmək ənə biləsən. Könxan, qaraciyər bir neçə xəstəliyə düşər olur da. Yəni onlar hissələrə bölünür. A, B. Hə, siz infeksiya növlərindən növlərin deyirəm. Ə, C, C və yax biz danışdıq ki, ümumiyyətlə yoxdur bizim Azərbaycanımızda heç olmAslında. Yəni ilk stadiyalar nədən baş qaldır? Bax bu A, B, sonra Sə. Ay hepatit bu bizim bildiyimiz hamsı deyillər. Uşaq vaxtında doktor sarılıq xəstəliyi keçirtmişəm. Bax bu sarılıq xəstəliyi keçirtmə buna deyilir Botkin xəstəliyi. Bu A hepatitdir. Yəni bunun müalicə müddəti 21 gündür. Xəstə əgər normal şəkildə qidalanarsa, pəhrisin gözləyərsə, əlavə ağrılar olmazsa normal şəkildə də orqanizmdan da keçib gedəcək. Deyin də de, nəyən başladırıq? Bu xəstəliyin səbəbləri nədir? Səbəbi nədir? Qorxu ola bilər. A hepatit yox. A hepatit deyilər, qorxuya qorxdu sarılıq tutdu. <laughs> A hepatit özü qabqaçıqdan yolxa bilər. O hava damcı infeksiyasıdır. Bəli, o A hepatit kəskin şəkildə gedir və sönür. Necə qorxudublar bizi. Aha. BTC hepatitdə bu belədir. Bunlar xronikləşən infeksiyalardır. Bunlar bir dövrü kəskin keçir, yəni o dövrü biz xəstə gizli dövrü deyirik. Xəstə çox o dövrü görməyə də bilər. Ötüb keçir və sonra xronikləşir orqanizmda. Mhm. Aydın oldu. Bir də xatırladıram, Ramazan ayına bağlı əziz tamaşaçılarımız, Medical Plaza klinikasında bu ayın sonuna qədər könül xanımın qəbulu pulsuzdur. Buyurun, gəlin yararlanın. Telefon nömrələrimizi bilirsiniz. Bir də xatırladıram business 100204 deməyirəm ki, həm də mədə bağırsaqla bağlayım. Günə qədər siz xəstələri qəbul edirsiniz. Bəli. Bəzən çox vaxt çox şikayət olunan səbəblərdən biri də mədədə olan o qıcıqırmalardı. Bax bu barədə istirəm danışasınız. Nə baş qaldır o zaman? Mədədədəki olan qıcıqırmalar bu Hı -hı. deməli orqanizmda bu belə turşuluğun çox olması ilə əlaqəlidir. Bu turşuluğun çox olması da bu da faktorlarının. Burada irsi faktorun rolu var. Adicə qan qrupumuzun məsələn birinci qan qrupu olan insanlar meyllidirlər mədə-bağırsaq xəstəliklərinə. Sonra ə, son zamanlar son zamanlar deyəndə 90-cı illər artıq son zamanlar deyəmi yəni yaxın keçmişdə bəli yaxın keçmişdə artıq təşkil tapıldı ki Helicobacter pylori organizmi çox böyük bir fəsadatlar törədir. Nə qədər ki turşuluq artıqdır orada, Helicobacter pylori-nin də orada inkişaf edə bilməsi, həmin bu infeksiyadır. İnkişaf edə bilməsi üçün müvəqqət şərait yaradılır. Hı -hı. Həmin o şəraitdə də ki, bax bu ə, hiperasid kəstridlər, sonra xora xəstəliyi, bunlar bunlara eroziyalara, bunlara yol açan bir faktorlardır. Sonra bu xəstələrdə ə, disfagiyalar, ə, həmin xəstələrdə, yəni udqumanın ağrılı olması Hı -hı ə buna dəri ezofaqit, yəni qida borusunun iltihabi xəstəlikləri bu kimi üzə çıxa bilər. Mhm. Çox sağ olun. Alo. Alo. Bəli, bəli. Bəliniz şirin, sabahınız xeyir olsun. Sabahınız xeyir. Buyurun, eşidiriyiz sizi. Nə sorunuz olacaq könül xanım? Əksər müəllim, mən özümü xətirimsən, keçən bir izdi. Birizdir. İzdi onunla əlaqəlidir. Biraz da qara diyarımda dərdim var. Məndə kök olur. O hər gün demək olar ki, o kök məndə olur. Həkimdən bir dəfə onu tutmaq istəyirəm. Neyə edim ki, bəs o kök məndə olmasın? Köklər var. Yəni məndə belə o qədər güclü olmur, amma kök əmələ gəlir məndə. Həmişə ə... Sualınız var, Könül xanım? Yox. Çox sağ olun, cəmilə xanım. Çünki bu bu şahidlərlə çox müraciət eləyirlər. Kolestiktamia olunmuş xəstələrdə, yəni ödə çıxarılmış xəstələrdə belə şikayətlər tez-tez olacaq. Hı -hı. Bu xəstələrə ən yaxşı məsləhət endoskopik müayinədir. Zotdan mədəni yoxlanması, Hı -hı. yəni belə açıq şəkildə desək, endoskopik müayinə ilə orada yenə dediyim kimi Helicobacter pylori-nin aşkarlanması çox vacibdir və təyinatı üzrə müalicə aparılmalıdır. Diaqnoz qoyulmalıdır. Bəzən olur ki, öd çıxır, amma öd yollarında durğunluq əmələ gəlir. Hı -hı. Mütləq USG anoqrafiyası mütləq burada vacibdir. Görək xolidox genişlənmiş yenişlənməyib. Yəni çox vacibdir. Yəni bir USG sanoqrafiyası sanagra ilə qarın boşluğuna da diqqət elənməli. Hmm, buyurun, gəlin Medical Plaza klinikasına və Böyüməyunovdan Günel xanımsa xidmət göstərməyə hazırdır. Günel xanım belə bir ifadələr eşidirik ki, qaraciyər piyin içindədir. Qaraciyərdə piylənmə gedir. Aha. O nəyin tezahürüdür, nəyin əlamətidir, nə baş verir? Qaraciyər piylənməsi bu maddələr mübadiləsin pozulması deməkdir. Çar, bu bəzən belə xəstələrdə gizli şəkərdə özünü göstərir. Yəni Hı -hı. diabet deyirik biz ona. Hı -hı. Yəni bu xəstələrdə qaraciyərin piylənməsi faktorları çox müxtəlifdir. Hı -hı. Birinci elə faktorumuz bizim mətbəximiz. Mətbəximiz çox zəngindir, maşallah, yağlı, duzlu, iyotlu, nələr istəsəz varımızdır. Bax bu xəstələr bir də ki aktiv həyat tərzi keçirmeyənlər. Passiv, ancaq oturur Bir addımlıq yolu da piyada gedib çörəyi də almaq istəmir. Maşınla, fırlanır maşınla gəlir. Əlbəttə ki, bu zaman qara ciyər piylənəcək. Yəni piylənmək hələ ki xəstəlik demək deyil. Yəni üstündə əgər vaxtında düşərsə, 1-ci, 2-ci stadiyalarda, 1-ci, 2-ci dərəcəli piylənmələr heç müalicə ehtiyac uh deyil. -huh. Sadəcə aktiv həyat tərzi, pəhrizlə <Bizimmsish1> uh -huh. biz bu məsələnin öhdəsindən gələ bilərik. Amma və o gündənki 3-cü, 4-cü dərəcəli olsun, əlbəttə burada medikamentoz müalicə qaçılmazdı. Uh -huh. Və eyni zamanda həmin xəstələrin şəkərli diabetin olub-olmaması da yoxlanılmalıdır mütləq. mütləq Çünki bəzən olur ki, mədəaltı vəzi qaraciyər peyinin içində, sonra mədəaltı vəzi də ultrasanoqrafiyasında görünür ki, orada əməli də struktur dəyişikliklərini oğurub. Həm xəstəni yoxlayanda görürük ki, ə, şəkərin dəqiqdən də miqdarı qanda artıq. Aha, artıq. Xəstənin xəbəri də yoxdur. Köyunxam, elə xəstələr var ki, məsələn, şikayət eləyirlər ki, mən duzdu, istiotdu, acı, bu ta'mları dada bilmirəm. O dəqiqə mədə diskomfort yaranır. Bu nəyin əlaməti ola bilər? Bu elə mədə bağırsaq sisteminin xəstəliyi idi. Mm -hmm. Bu xəstə mədə bağırsağında problemi var. Yəni mm -hmm. yoxlanmalıdır. Görək bu hansı diaqnozu var bunun. Yəni əslində qazsa heç məsləli deyil. Yağlı, duzlu, istiotlu. Mm -hmm. Yəni bunlardan bir qədər uzaq olsa daha yaxşı olar. Bir də elə insanlar var ki, könül xanım öz başına təhrif saxlayırlar diet otrolar. Bəli, mən bunu yeməyəcəm. 6-dan sonra ümumiyyətlə ət xörəklərini yeməyəcəm. Xəmir xörəklərindən imtina edilir. Meyvə başdıqlar yalnız yeməyə. Bu nə dərəcədə bax mədəyə, bağırsağa, qaraciyərə mənfi təsir göstərə bilər öz başına. Biri var ki, normal halda diyetə tutmaq, yəni ağıllı halda. Biri də var ki, mən mən tərəfində deyiləm, deyiləm. Əm, ümumiyyətlə. Yəni bütün rasiondan baş adam imtina eləyir çörəkdən imtina eləyir. Nədir? Ətdən imtina Acdır, eləyir. eləyir. Açlıq əməli bax çox sərtdir. <laughs> Ən çox belə baxanda hər şeydən yemək lazımdır. Hı -hı. Hər şeyin dadına baxmaq lazımdır. Hı -hı. Çünki orqanizm əgər sən istəyirsən, tutaq ki, hər hansı bir meyvəni və yaxud da hər hansı bir Gəmi, demə, sənin ona ehtiyacın var. Orqanizm buna acıdır. Mən ə, açığı bir həkim kimi tərəfində də öyləməyə tanın. Dieta tutmaq olar, amma ağıllı şəkildə həkimin məsləhəti ilə, hər şeydən dadaraq və ə, aktiv həyat tərzi keçirərək, idmanla məşğul olaraq, heç olmuşu gün ərzində yavaş-yavaş yox, sürətli bir addımlarla gəzməklə 3 güncə yata tutur. O, elə bilər ki, 20 kilo arıqlayacaq. Düz gün deyil. Düz gün də düzgündür, hı -hı. Düzgündür, ruhdan düşür. 1 ilə heç onbiri 3 kilo, 5 kilo, 6 kilo ata bilən insan doğrudan da bu demək olar ki, sağlam arıqlamaqdır. Birdən birə arıqlamaq bu özü də düzgün bir şeydir. Hansısa bir xəstəliyə yol açmayan bir növüdür. Hı -hı. Ona görə də çox vaxt bəzən deyirlər ki, o qədər çox yemə, can əldən getsin, o qədər Yox, o qədər çox yemə ağırlıq etsin, o qədər acıqalma can əldən getsin. Bəzən e, bu diskomfort pozulur, balans pozulur və insanlar o yeməyi necə qəbul etməli lazımdır, artıq bilmirlər, fərqinə varmırlar. Günelxan, e, bu yaxınlarda biz xəbər tutduq ki, yeni bir e, aparat gətirilib Medical Plaza klinikə. Yox, gətiriləcək. Gətiriləcək. E, o aparatın mahiyyəti, əhmiyəti nədən ibarətdir? O aparatın mahiyyəti biz diaqnostika qoymaqdan ötrü, deməli, girirdisə sağ qabırğa alt nahiyədən biopsiya deyirlər onu. Qaraciyərdən toxuma götürürdülər. Əhı. Və bununla təyin olunur ki, qaraciyər nə dərəcədə zədələnib. Əhı. Amma o aparatın mahiyyəti isə qeyri-invazivdir. Yəni ki da daxil olmama, yəni dəri səthini zədələmədən, yəni orada hesab olunacaq ki, qaraciyərdə nə dərəcədə bəlkəmə var. Yəni Əhı. fibrozun dərəcəsi aşkarlanacaq. Əhı. Yəni fibroz 1-dimi, 2-dimi, 3-dimi, 4-dimi. 3-də strukturunda görsənəcək. Təşəkkürlər Tünxan xanım. Təşəkkürüm. Bir Size daha minnətdarlığımı bildirirəm bütün tamaşaçılarımız adından və mən əminəm ki, bir çox insanlarda siz e, ruh yüksəkliyi oyaxtız. E, kim ki bu xəstəliyə düçar olmuşdursa, ola bilsin həyata baxışı dəyişmişdir, küskün olmuşdur, amma e, əminəm ki, mütləq şəkildə Medical Plaza klinikasına gəlib sizə müraciət edəcəklər. E, uğurlar arzuluram işinizə, göcünüzdə və, və bir daha xatladıram ki, Ramazan ayına əlaqədar olaraq Könül xanımın qəbulu bu ayın sonuna qədər pulsuzdur. Busuz dəyə cemaət. Gəlin qərarlandım. Minnətdarız gəlişinizə görə.